özünüzü hazırlayın. Ki yani o kadar hayatın gözlenilmeyen hadiseler var ki. Hedef təyin olundu, insanın inkişaf proqramı dizilmalıdır. İnkişaf proqramı. Yani mən filan kəs olmaq istəyirəm. Amma heç də dəyişilməyib. Hələ olmaq istəyirsən nəsə. Bir proqramın olar, bir nəsə bir yazmalısan, pozmalısan ki, mən neynəmək istəyirəm, neynəyəcəm, hansı mərhələdən sonra hansı mərhələyə keçid eləyəcəm. Bunlar sənin əlində yığışmalıdır. Mütləq lazımdır. Uğur qazanmaq istəyirsinizsə, bunlar labüddür dediklərim. Baxın, inkişaf proqramınız düzülməlidir. Və inkişaf proqramının yanında da maniyələr qaçılmazdır. Maniyələr olacaq, sərhədlər olacaq, gözləmədiyin maniyələr çıxacaq ortaya. Elə belə düşünməyin ki, yalnız fikirləşdiyiniz yerlərdə olacaq maniyə. Elə maniyələr çıxa bilər ki, heç belə güman eləmədiyin. Yaxşı? Bunu indidən razılaşın. Bax, indidən deyirəm sizə, buna razılaşın, özünüzü hazırlayın. Ki, yəni, o qədər həyatın gözlənilməyən hadisələr var ki, həyatımızda baş verir. Maniyələr qaçılmazdır, amma hədəfiz ilahi olsa, Allahın lütfləri mütləq və labüddür. Allah sizə kömək edəcək. 100% arxayın ola bilərsiniz. Yəni, Allahdan arxayın ol, işinizdən ol, siz öz işinizdə ol, hərdən olur, deyirsən, məndən arxayın ol, sən işini gör. Yəni, mən boynuma düşən eləyəcəm, demirsən, sən Allah, sən öz işini gör, bizdən narahat olma. Allah da bizə bilsən, nə deyir, sən öz işindən məşğul ol, mən işimdəyəm, narahat olma. Yəni, həll eləyəcəm. Yəni, Allah belə danışır bizdən, yəni, arxayın ol, həll eləyəcəm. Sən işindən get, yolu get, düzgün, bu qədər qeyb aləmi sənin yanındadır, ətrafındadır. Yəni, tənha deyilsiniz. Bax, tənha deyilsiniz. Tənha yolda yeriyə bilərsiniz, amma tənha deyilsiniz.